Azərbaycan Respublikasının ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin vəzifəli şəxsləri tərəfindən qanunsuz hərəkətlərə məruz qalmalarına dair ayrı-ayrı şəxslərin müraciətləri ilə əlaqədar əvvəllər başlanmış cinayət işi üzrə istintaq davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətindən reporta bildirilib ki, istintaqla Şəxəliyev Mövlan Məmməd İsmail oğlunun MT-nin istintaq baş idarəsinin rəisi vəzifəsində işlədiyi dövrdə tabeliyində olan şəxslərlə birlikdə 9 halda cinayət işləri üzrə sübutları saxtalaşdırması vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif korrupsiya cinayətləri törədərək külli miqdarda rüşvət tələb etməsinə və almasına, 4 halda isə ayrı-ayrı şəxslərin külli miqdarda əmlaklarını və pul vəsaitlərini hədə-qorxu ilə tələb edərək ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Həmçinin istintaqla həmin nazirliyin hərbi əks kəşfiyyat idarəsinin sabiq rəisi Şirinov Nizami Talışoğlunun qeyd olunan vəzifədə işlədiyi müddətdə müxtəlif şəxslərdən MT-nin akademiyasına qəbul etdirmək, xidmət yerini dəyişdirmək, habelə tabeliyində olan əməkdaşın işdən çıxarılması üçün müvafiq tədbirlərin görülməməsi, xidmət üzrə ümumi himayədarlıq edilməsi müqabilində 3 halda külli miqdarda rüşvət tələb edərək almasına, 3 halda isə ayrı-ayrı şəxslərin külli miqdarda əmlaklarını və pul vəsaitlərini hədə-qorxu ilə tələb edərək ələ keçirməsinə, habelə vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr müəyyən edilib. Mövlan Şıxəliyev və Nizami Şirinov iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməklə onlara Cinayət Məcəlləsinin 182.3.1, 182.3.2 ağırlaşdırıcı hallarda hədə-qorxu ilə tələb etmə, 294.3 sübutları saxtalaşdırma, 311.3.1, 311.3.2, 311.3.3, 311.3.4 ağırlaşdırıcı hallarda rüşvət alma, 341.2.1, 341.2.3 ağırlaşdırıcı hallarda vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham elan edilmiş və barələrində Bakı Hərbi Məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin tam dairəsinin müəyyənləşdirilərək cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir. Xatırladaq ki, ötən gün ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq idarə rəisləri generallar Mövlan Şıxəliyev və Nizami Şirinov saxlanılıb. Hər iki şəxs Baş Prokurorluğun istintaq idarəsində dindirilib. Daha sonra Nəsimi rayon məhkəməsi tərəfindən hər iki general barəsində həbs qəti imkan tədbiri seçilib.